Bir tek Azərbaycandadır ki, sutkalarla aktyoru işlədə bilirlər. Məhz bizim kinosferamızda çox böyük yenti var. Bu veriliş sizi bir çoxlarıyla üz-üzə gətirəcək. Sənətimin ən pik yerində mən özümü dayandırdım. Ard-arda çox şeylər yaşadım mən. Ondan sonra özümü çəkdim kənara. Sərvin xanım, öz yaşıtlarınızın arasında özünüzü ən profesional hesab edirsiniz mi? Xeyr, profesional hesab etmirəm. Pərvin xanım, xoş gördük. Necəsiz? Yaxşı, sən necəsən? Yaxşı. Siz deyə müraciət edirəm, daha belə, daha güya rəsim olsun. Amma əslində biz kamera arxası qeyri-rəsmiyik və həqiqətən də sizi üz-üzə tərifləmək olmasan çox istəyirəm. Mən ilk dəfə sizi bunu tamaşaçılar da bilsin. Gözəl Bakımızın bir böyük binanın üstündə bir mobil şəbəkəsinin reklamında gördüm və hətta onda düşündüm ki, bu sırf adətən bizim reklam şirkətlər xaricdən qızları gətirirlər. Mən elə bütün xarici bir qızdır. Hətta. Onu da sizə demişdim. Və dəfələrcə sizə demişəm ki, çox istəyərdim ki, siz kariyeri varlıqca xaricdə davam etdirəsiniz. Nə əcəb elə etdirmişdiniz? Nə bilim, məncə, Anar, mən kariyeramdan biraz küskünəm. Kariyeramdan deməyim də, yəni, öz sferamdan küsmüşəm. Kino industriyasından küsmüşəm. Yəni, belə deyim, amma məni məhz xaricdə yaşayıb yaratmağa ən çox manilərimdən, belə deyim, mənim manilərimdən biri mənim xarici ölkədə yaşaya bilməməyimdir. Nəyəcək, son vaxtlar heç bir layihələrdə öz sferanızda görsənmirsiniz. Yəni, küskünlüyün səbəbini öyrənə bilərəm? Küskünlüyümün səbəbi aktyora dəyər verilməməsidir. Küskünlüyümün səbəbi aktyora haqq etdiyi hörmətin göstərilməməsidir. Xaricdə, dünyada ümumiyyətlə, bu kino sferasında belə bir şey var ki, setin Allahı rejissordur, rejissordan sonra isə ikinci aktyorlardır. Çox təəssüf ki, bizdə bu yoxdur. Okey, sualdan sual yaranır. Sizin zənninizcə, yəni, nə cür bir dəyər verməsini istərdiniz aktyora, aktrisaya? Yəni, nə gözdürüz, bəkləntiviz türklər demişkən, nə idik və nəyi görmüşüz? Belə deyim də, A-dan Z-yə normalda müqayisə edirsən, baxırsan başqa ölkələrdəki bu kino sferasına necə inkişafdadır, necə aktyorlara hörmət deyəndə məhz mən maddi hörmətdən tutmuş fiziki hörmətə qədər. Fiziki də onu nəzərdə tuturam ki, set halında, set zamanı aktyora verilən dəyər. Bu da onun rahatlığı ilə ölçə bilərik məsələn bunu. Çünki aktyor çox rahat olmalıdır setdə. Karavan olmalıdır. Bəli, karavan olmalıdır. Yeməsinə, içilməsinə diqqət olunmalıdır. Onun dinlənməsinə diqqət olunmalıdır ki, Azərbaycanda bu yoxdur. Bir tək Azərbaycandadır ki, sutkalarla aktyoru işlədə bilirlər, çəkə bilirlər yəni. Bəs maddi baxımından, məsəl üçün, müqayisə edək maddi baxımından deyirsiniz, nə qədər verirlər? Mən şəxsən bilmirəm, ona görə sizdən bilmək, nə qədər burada verirlər, xaricdə verilən summaları bilirəm. Bax, məhz bizim kinosferamızda çox böyük yenti var. Və bir də bilsən necədir, Anar, aktyorun özünə verdiyi dəyərdən də çox şey asılıdır. Əgər bugün mənə təklif olunsa ki, günə 200 manata, biz sizə pul verəcəyik, siz burada oynayın. Mən şəxsən ona heç vaxt razı olmaram ki, buna razı olan aktyorlar var. Məhz görsənim deyə, çəkdim deyə. Burada bilirsiniz, tək bir nəfərin şeyi deyil də, yəni yiyindisi. Burada çox adam. Komanda şəkildə. Hamı, komanda şəkildə. O qədər eləyirlər ki, yeyə aktyora gəlir. Nə aktyora, nə texniki heyətə. Bax, o yiyindilərin səbəbi sırf Azərbaycan kinematografiyasını lap çöktürlər. Nadir, hal-hazırda çox nadir rejissorlar, çox nadir filmlər çəkirlər. Özünüz də fikir verirsəz ki, son illərdə Azərbaycana çox az film təqdim olunub. Yəqin ki, fikir verirsən, Anar. Fikir vermişəm. Ötən 3 ilə, 4 ilə nisbətən.
Yani 3 il 4 il bundan önce daha çok ben hala 3 il 4 il götürürüm de daha çok filmler vardı, daha güzel filmler çekilirdi. İndi benim gördüğüm kadarıyla bazı rejissorlar, bazı hatta aktörler nəsə etmeye çalışırlar. Bu bizim kinonu ayakta saxlamaq için doğrudan da nəsə eləməyə çalışırlar ama. Görək də, mən ümid edirəm ki, bu sahə bizdə inkişaf edəcək. Belə çıxır ki, heç bir layihələrdə son vaxtlar yoxsan, belə başa düşdüm ki, küsmüsən. Görüşlərim heç... olur, Anar. Görüşlərim olur, təkliflər olur. Gedirəm, görüşürəm, baxıram, dəyərləndirirəm. Amma bu qanarar məsələsində hər zaman okay, nəsə qanarar, anlaşa bilmir. Qanarar qane eləmir və sən çəkilmirsən. Pərvin xanım, qaydaq biraz əvvələ. İxtisasca mühasibsiniz, amma necə oldu aktrisalığa gəldiniz? Belə deyim də, mən bu sahəyə gəlmək üçün heç bir şey etməmişəm. Düzdür, uşaqlıqda həmişə güzgü önündə hamımız kimi, bütün qız uşaqları kimi analarımızın kosmetikalarından bəzənib, özümüzə saç düzəldib, analarımızın geyimlərindən, kabluklarından falan nəsə oyunu belirdik güzgü qabağında. Amma bunu mən yəni, həyatı boyu ciddiləşdirəcəyimi düşünmürdüm. Ta ki, mən kəşf edilmişəm əslində. Elə bir ki, öz ayağımdan kinostudiyaya getdim ki, məni kəşf edin. Amma qətiyyən xəbərim yox idi ki, doğrudan da mən orada bir rejissor bəyənəcək, çəkəcək və özün də dediyi kimi bu riski alacaq. Çünki heç bir anlayışım yox idi və biz rejissorla üz-üzə gəldik. Koridorda, kinostudiyanın koridorunda. Böyle orada mən bu kızı çekmek istiyorum dedi ve çekti. Belə-belə getmişdiniz kinostudiyaya? Rəfiqəmin yanına getmişdim mən orada. O xanım orada oynuyordu, filmde oynuyordu. O da dövlət filmiydi təbii ki, çox seriyalı bədii filmiydi. Qarabağnamə filmiydi, ilk çekildiyim. Ərəb-Fars kızı obrazıydı, Sitarə. Ondan sonra da artıq... Məhz bilirsən necə oldu Anar, məndə hər şey, bütün filmlər, bütün seriallar falan hamısı ard-arda gəldi və mən bilmirəm tələbat çox idi mu, bilmirəm qəşəngliyimdən dolayı. Axır ki, bir onu bilirəm ki, mən təzə-təzə tanınmağa başlayanda hər kəs məni çəkmək istəyirdi. Çox adamla, çox filmlərdə işlədim və o dönəmdə doğrudan da çox bu sahəyə önəm verilirdi. Təəssüf, indi verilməsə də. Bugünə qədər neçə film də çəkilmişsən? Oy, say-say bitinməz. Mənim tək komersiya filmlərim yoxdur. Mənim dövlətin film fondunda da bir neçə filmlərim var ki, onlar YouTube-da ya da ki, hər hansı bir kinoteatrlarda yayınlanmayıb. Səncə ən uğurlu filmin hansı olub sənin üçün? Açığın deyim ki, bugünə kimi oynadığım obrazlarımın 70%-ni bəyənməmişəm. İstədiyimi verməmişəm, yəni oyunculuğumu, bacarığımı göstərməmişəm. Burada da çox bir faktorlar, çox nüanslar var. Ən böyük səbəblərdən biri də məhz mənim təhsilsiz olmağım idi bu sferada. Və heç bir təcrübəmin olmamasıydı. Bayaq elə bura gəlirdim ki, ard-arda çox filmlərdə, seriallarda çəkildim. Tələbat birdən-birə mənə çox artdı və mən o dönəmdə sadəcə içimdən gəldiyini oynuyordum. Sadəcə düşündüyüm kimini oynuyordum və yaxud da mənə belə elədirdilər, belə elədirdim, elə elədirdilər, elədirdim. Yəni, sonradan mən bunun təhsilini aldım, sonradan mən Türkiyəyə getdim, sonradan üzərimdə işlədim. Və hal-hazırda özünüzü peşəkar aktrisa hesab edirsiniz? Hə, edirəm. Əlbəttə ki, edirəm. Rejissor Kənan MM-in çox dəstəyi olmuşdu. Bəli, tam olmaz. Amma son vaxtlar nəsə işbirliyiniz yoxdur. Ümumiyyətlə, nəyin ki Kənanla, mən çox adamdan uzaqam, bilmirəm, ona fikir vermişsən ya. Belə bir Kənanla bir aramızda heç bir söz-söhbətimiz, bir yanlış anlaşılma olsun, danışmayaq falan, belə şeylər yoxdur. Sadəcə, biz Kənanla bir neçə, 3 film işlədik, 4 film işləmişik bərabər. Və düşünürəm ki, Kənan başqa aktrisalarla da işləməlidir və biz əvvəlki qədər yaxın deyilik.
seriallarımız bərbatdı deyirsiniz. Konkret bir neçə faktor çəkə bilərsiniz, nə xoşunuza gəlmir? Seriallarımızda ən böyük problem odur ki, günlük çəkilirsə əgər bir serial, məsələn, günü 500 manata danışmışsan, deyəlim ki, hər işlədiyin günə 500 manat alacaqsan qonorar və proqramı planirovkanı elə qururlar ki, sən sənə daha az pul ödənsin deyə 2 günün çəkilişini bir günə yerləşdirirlər. Bax, məhz bu şeylərdir ki, bizdə inkişaf heç kim işləmək istəmir, deyir, mən o boyda əziyyət çəkirəm, mənə gətirir qəpik quruş verir, mən niyə ürəkdən işləmək? Pərvin Abıyevanın serialda çəkilmək üçün qonararı nə qədərdir günlük? Səhnəyə gəldiyim, belə deyim də, bu film sferasına gəldiyim andan etibaran deyim. İlk 2 ili maksimum 3 ili seriallarda oynamışam. Son 7 ili mən heç bir serialda oynamıram. Misal çəkirəm. Amma yeni-yeni gəldiyim dönəmlərdə belə, burada gizlətməli bir şey yoxdur, nə var ki, yəni 500 manata çəkilmişəm. Günü. İndi hal-hazırda təklif gəlsə? Seriallardan təklif gəlmir, çünki bilirlər ki, qəbul etmirəm. Bir neçə dəfə olub, amma qəbul etməmişəm. Səbəb? Səbəb elə mənə, yaxşı, mən gedirəm, danışıram, deyirəm, mənə günü 1000 manat verir. Deyir, okey, problem deyil, 1000 manatı verirəm sənə. Amma mənə bir ayda çəkilməli olan serialı 10 gündə çəkdirirlər. Mənim canım gedir. Mən oradan 30 min almalıydımsə, məsələn, mən oradan alıram. Siz rider yazmırsınız? Yoxdur burada elə şeylər, Anar. Yoxdur. Dinləyin, mən sizə deyim. Bir dənə Azərbaycandadır, dünyanın hər yerində aktor 8 saat işlədilir, çəkilir. Siz ona rayları təklif edirsiniz, deyirsiniz ki, mənim günüm ibarətdir 8 saatdan. Və mən bu summanı sənə deyirəm ki, ona görə 30 gün davam edəcək. Əgər sən 15 gün çəkəcəksənsə, sən verəcəksən mənə 500 yox, verəcəksən 1000. Ay, sağ ol. Bunu mən edirəm. Mən öz adıma edirəm və məhz ona görə də çəkilmirəm, Anar. Bəs teatra təklif almışsınız, haçansa? Almışam. Nə əcəb getməmişsiniz? Haradasa bir 4-5 il öncə, bəlkə də çox olar, Azərbaycan Akademik Milli Dram Teatrına mənə dəvət olunmuşdur. Bilmirəm bunu necə deyim, necə izah edeyim. Siz bu arada deyim, sosial şəbəkələrdə, maşın reality show-da hər şeyi açıqlayırsınız. Çox sakitləşmişəm. Aşırı olmuş. Əslində mənim, yəni, istədiyim elə bu Pərvin idi. Dəfələrcə siz hər hansı bir qalmaqal olanda toplaya bilmirsiniz. Aşırı emosional skanlardan baxıram, niyə axı belə edir onu? Amma sakitləşmişəm, əni çox sakitləşmişəm. Bəli, çox. Bilmirəm, Anar, bunu bilmirəm, necə izah edin, bu qısqançlıqdan mı irəli gəlirdi, paxıllıqdan mı və yaxud da məni istədiklərindən mi edirdilər? Və təəssüf ki, mən bunu özüm də analiz elədim, gördüm, düz deyirlər. Mənə deyirlər ki, ya kino aktrisası, kamera önü aktrisası olmalısan, ya da teatr aktrisası olmalısan. Bunu kim dedi? İkisini eyni anda götürə bilməyəcəksən. Kim dedi onu? Bunu bir çox aktyorlar, bir çox istər karifeyli yeni gəlmiş olsun. Düşünmürsünüz mü ki, sizi aradan çıxardmaq üçün onu deyiblər? Çünki elə bir şey, anlam yoxdur. Mən bilmirəm, var, elə bir anlam var. Mən bunu analiz elədim, Anar. Elə bir anlam var, çünki bax, teatr səhnəsi elə bir şeydir, teatr çox çətindir. Mehriban xanları var, həm TV ekran aktrisasıdır. Amma bunu hər aktrisa bacarmır. Bax, mən bunu özüm də müşahidə elədim. Teatr aktrisası olmaq çox çətindir. Doğrudan da küstüyüm məqamlar var, çox məqamlar var. İstər öz sənət yoldaşlarımdan bəzi anlarda küstüm, iş yoldaşlarımdan belə deyim, çox-çox insandan küstüm, çox şeydən küstüm. Sənətimi qoy kənara, həyatımda olan yaxınlarımdan küstüm. Ard-arda çox şeylər yaşadım mən. Ondan sonra özümü çəkdim kənara. Kamera önündən çox daha çətindir. Nəyə görə? Teatr elədi ki, böyük bir səhnədir və orada auditoriya var.
bir neçə sıra var və ən arxa sırada oturan tamaşaçılar var ki, sən ona oyunuvu göstərməlisən, sən ona səsivi eşitdirməlisən. Ən arxadakı tamaşaçı belə sənin oyunuvu hiss eləməlidir. Ona görə də aktyorlar istər-istəməz böyük oynayır. Yüksək səslə danışırlar, daha belə mimikalarla, daha çox əl hərəkətləri ilə, bədən dili ilə. Amma kino aktyorluğu sakit, mimikasız, əl qol hərəkətləri, minimal dərəcədə hər şeyi istəyir. Mən bunu fikir vermişəm, Türkiyədə və digər ölkələrdə bunu aktyorlar çox möhtəşəm bacarırlar. Həm kino, həm teatra. Amma Azərbaycanda bunu bacara bilmirlər. Bacarırlar, nadir hallarda, nadir aktyorlarımız var ki, bunu bacara bilirlər. Çünki o qədər teatrda oynaya-oynaya, ağıllarında bizdə də kino o qədər inkişaf etməyib axı. İstər-istəməz teatrdan çıxıb kameranın qarşısında da teatrda oynadıqları kimi oynayırlar. Böyük oyunlarla, belə hərəkətlərlə. Bu da kameradan çox pis görsənir, TV-dən çox pis görsənir. Əslində bilmirəm, bunu paxıllıqdan mı deyiblər, yaxşılığıma mı deyiblər. Mən bunu öz yaxşılığıma kimi düşünürəm. Çünki düşünürəm ki, düz deyirlər. Bəlkə də mən deyil ola bilərdim. Və bununla da qərar verdiniz ki, mən teatr aktrisası olmayacaq. Hə. Yaxşı, belə deyək, o təklifə yox, bu təklifə yox. Axı, bu gözəllik, bu gənclik, bu cavanlıq hər zaman qalmayacaq. Hal-hazırda yoxsuz. Və mən kənardan sizi bir sevən insan kimi kamera arxası sizə dəfələrcə demişəm ki, Pərvin, sənin yerin burada dardır. Sən gedməlisən xaricə. Nə düşünürsünüz? Nə bağlayır sizi burada? Okey. Mən yaşaya bilmirəm başqa ölkədə, Anar. Yaşaya bilmirəm, sıxılıram. Düşünmürsünüz mü zaman gələndən sonra, vaxtı artıq bu illər keçəndən sonra peşman olacaqsınız? Olacam, əlbəttə ki, olacam. Düşünürəm ki, mən xaricə bir şəkildə necəsə yaşayacam, köçəcəm. Neçə yaşınız var, Pərvin? 33. 33. Pərvin Albıyeva haçansa? Yəni, yaxın bir gələcəkdə ailə qurmaq haqqında düşünüb mü? Mən ailə qurma fikrindən qorxuya düşmüşəm artıq. Siz yavaş-yavaş belə qalacaqsınız və sizin ailə qurmaq istəyiniz də ildən ilə faizi aşağı düşəcək. Belə deyim də, Anar, mənim özümlə, gələcəyimlə başqa bağlı tam başqa planlarım. Planlarım var, yəni düşünməyin ki, mən oturmuşam, heç nə etmirəm, heç bir şey yox, yox, düşünmürəm. Planlarım var, istər öz sahəmlə bağlı. Məsələn, film çəkmək istəyirəm, özüm film çəkmək istəyirəm. Sizin üçün çox tezdir, siz gəncdir, siz kamera önündə olmalısınız. Yox, özüm oynayacam zaten. Özünüz, hə, maraqlıdır. Yox, rejissor özüm olmayacam, amma özüm öz bir ideyamdan, özüm bir senari hazırlayıb, özüm istədiyim bir filmi çəkmək istəyirəm. Çünki ailəyə bağlı bir, bilirəm necə bağlısınız valideynlər, bizə, evdəkilərə, amma yadınızda saxlayın ki, sonuçda bu dünyaya tək gəlmirsiniz, bu dünyadan da tək gələcəksiniz. Həyatda ən önəmli, ən dəyərli şey vaxtdır və ən böyük itki də zaman itkisidir. Düşünürəm ki, həyatımı doya-doya yaşamışam. Bəli, mənim Azərbaycanda artıq bundan artıq edə biləcəyim bir şey yoxdur. Çünki tanınmaqdırsa, hər kəs tanıyır məni. Təəssüf ki, sənətimin ən pik yerində mən özümü dayandırdım. Doğrudan da küstüyüm məqamlar var, çox məqamlar var. İstər öz sənət yoldaşlarımdan, bəzi anlarda küstüm, iş yoldaşlarımdan, belə deyim, çox-çox insandan küstüm, çox şeydən küstüm. Sənətimi qoy kənara, həyatımda olan yaxınlarımdan küstüm. Ard-arda çox şeylər yaşadım mən. Ondan sonra özümü çəkdim kənara. Düşünmüşsünüzmü o yaşadıqlarınız anlar sırf çevrəyə də bağlıdır? Çevrədən çox şey asılıdır. Mən nəyə görə çevrəmi dəyişdim, hər kəsdən artıq uzaqam. Mən yenə də əvvəlki çevrəmlə bərabər olsaydım, mən yenə də ortalıqda olardım, yenə də görünərdim. Çünki, məsələn, özün də bilirsin, görürsən ki, məsələn, sosial mediyadan çox uzaqam əvvəlki qədər. Bir zamanlar çevrəsi
geniş olan bunu... Pervin Abiyeva indi hal-hazırda təkdir. Bunu zaman elədi yoxsa özünüz elədi? Bunu zamanla özüm elədim. Belə deyim, zamanla özüm elədim. Çünki zaman mənə yavaş-yavaş hər şeyi göstərdi, hər kəsi göstərdi. Öz pikvi yaşamısan? Yox, yaşamamışam. Mən düşünürəm ki, mən öz pikimi yaşamamışam və onu gözləyirəm. Pikin hansı obrazında görürsən özünü? Mən özümü Təhmin obrazında görürəm, məsələn. Qınıyırsan Təhminəni? Yox. Pərvin Abiyeva hər hansı bir qapını döysə və sponsor paketi yazsa, hər hansı bir şirkətə, məncə imtina gəlməz ona. Nə əcəb istəməmisən, bax dediyin kimi, sırf Təhminə və Zauru yenidən müasir versiyada Romeo Juliet'ını 55 versiyada çəkiblər. Təzdən həm rejissorun özün olasan, həm də baş rolda özün olasan. Yox, mən rejissorluğu bacarmaram. Rejissor Kənan Əməmə olsun, misal çəkirəm. Yox, məncə Kənan Əməm Təhminə və Zauru çəkə bilməz. Kimsə və bu səfər misal çəkirəm Təhminə və Zaurda. Bu səfər artıq Zaur rolunu dəvət olunmuş bir Türkiyədən aktor olsun. Sanki dəyişirsiniz. Bu da sizə izləyək, məsəl üçün, bir filmi çəkmək. Nə əcəb bunu etməmişsiniz? Axı, sizdə o potensial var. O filmin çox böyük məsuliyyətə ağırlığı var. Əvvəla, bilirsiniz də, o yazıçı Anarın yazdığı çox gözəl bir əsərdir. Və bu filmi çəkərkən ondan da icazə alınmalıdır, onun təsdiqi olmalıdır. Ki, mən belə bilirəm, bir neçə il bundan öncə bir serial çəkildi, Təhminə və Zaur. O obraza mənə dəvət elədilər, amma getmədim. Çünki yaxşı alınmayacağını bilirdim. Mən düşünürəm ki, o filmi çəkmək mənim işim deyil. O film o qədər gözəl, möhtəşəm bir film və əsərdir ki... O damqasını vurub, necə ki, aşqa memnun. Onu çox güclü, çox bacarıqlı, çox yaxşı bir Azərbaycanda bir komanda onu ərsəyə gətirməlidir, bir rejissor, bir prodüser. Və mənə ona dəvət etməlidir, deyə düşünürəm. Əlbəttə, mən o filmi çəkməkdən qorxaram. Çox naxaqdır. Gəl bir şey deyim də, Anar, gəl müqayisə edək. Edək. Çox qəribə bir şeydir, mən bunu özüm də son zamanlarda çox düşünürəm. Götürək 30 il, 40 il bundan öncəki Yeşilçam filmlərini, nə qədər süni saxta alınırdı onların danışıqları, hər şeyi ilə çox, yəni... Götürək bizim Azərbaycan filmlərini, köhnə Azərbaycan filmlərini. Müqayisə edəndə hansı daha gözəldir? Hansı daha maraqlı və təbiidir bizim filmlərimiz. Amma gəl indinin müqayisədə, indi bizimkilər çox bərbat vəziyyətdədir. Danışıq, aksent, oyun, hər şeyinə çox bərbat və süni alınır. Amma türklərin indiki filmlərinə var. Mən sizi daha cəsarətli bilirdim. Yox, bunun cəsarətlə əlaqəsi yoxdur. Mən sadəcə olaraq, mən o filmi, o obrazı o qədər sevirəm ki, mən onun ağırlığını istəmirəm daşımaq. Və mən buna qədər, bir neçə il öncəyə qədər belə deyim, bir neçə filmlərin çəkilməyində kömək etmişdim. Bu sənin dediyin kimi sponsor, biznes case falan. Düzəltmişdim, getmişdim, bir neçə filmlərdə yardım da etmişdim, özüm də çəkilmişdim və bu çox, niyə bilmirəm belə oldusa, çox böyük dedikodulara səbəb oldu bizim sferada. Hamı başladı ki, Pərvin özünü çəkir, özünə pul bıraxır belə loru dildə desəm, özü sponsorluq edir falan. Halbuki sponsorluq etmirdim, sadəcə olaraq məndən xəyat edirdilər, əhatəm var, bəlkə sənin tanışın falan deyirdim, mən danışaram. Danışırdım, alındırırdım məsələn, sponsor cəlb eləyə bilirdim. Buna görə də məni çox qınadılar. Pərvin xam, həyatınızı Təhminənin həyatına bənzədirsinizmi? Çox bənzədirəm. Onun həyatına bənzər həyatı olan çox qadınlarımız var. Hə, Pərvin xanımın obrazı artıq tamamlamaq üzrədir. Çox bəyəndim bu arada. Hə,
Çünkü alttaki elbise çok maraqlıdır. Prince Cemal designer, çok genç, istedadlı designer var komandamızın üzüldüğü. Alttaki elbiseye indi birazdan hamı görecek. Olay. Bayıldım. Həm elbiseye uyğun elədim saçınızı, həm də niyəsə görə xarakter olarak, məsəl üçün mənim fikrimcə Pərvin Abıyeva bəzən çox təmkinsiz olur, bəzən çox belə... Necə deyim, uşaq kimi qayğıya ehtiyacı olur. Amma mən Pərvin Abıyevanı bax məhz belə uzun o vaxtı belə oyun var idi. Kitana var idi, Kitana. Kitana ən sevdiyim obrazdır. Bax o obrazı Mortal Kombat bir oyunlar var idi. Oradan o obrazı. Niyəsə mən belə görmək güclü, ayaqda dayanan. Yəni heç bir şərh yazırsınız. Bu sizin fikrinizdir. Siz hamınız mənim yerimdə olmaq istəyirsiniz. Mənim bir sözüm var, həmişə o sözü deyirəm. Yəni heç kim zaten heç kim heç kimin həyatını %100 bilə bilməz içini. Kənardan görsənən başqa bir şeydir, amma iç başqa bir şeydir. Amma mənim həmişə dediyim bir söz var. Mən cəmiyyətə, ətrafıma, yaxınlarıma bilmələrini istədiyim qədərini bildirirəm. Yəni mən hər şeyi hər kəsə açıq-aşkar, ümumiyyətlə mən qapalı bir insanam. Çox da belə hər şeyi açıqlıqda yaşayan, hər şeyi açıq bildirən bir insan deyiləm. Yenə də deyirəm, əgər nəsə bilirlərsə, nəsə görürlərsə, bu mənim istədiyim qədəridir. Bu dünyada ən güclü silah maddiyyatdır. Bunu çox adam qəbul etməsə də bu belədir. Pərvin xan, zərbəyə dözümlüsüz. Oo, dəmir qadın. Keçək mənim özümə də maraqlı gələn bir məsələyə. Pərvin Abıyevanın şəxsi həyatı barəsində suallar. Buyurun. Hal-hazırda həyatınızda kimsə var? Belə deyim, qəlbim doludur, belə deyə bilərəm sadəcə. Bunu deyə bilərəm, başqa da işə deyə bilmərəm. Şəxsi həyatda məqsəd yönlüsüz? Mən bir şey fikir verdim ki, əslində şəxsi həyatda o qədər də məqsəd yönlü olmaq lazım deyil. Yəni, çox üstünə getmək lazım deyil, bunu eləyəcəm, bunu eləyəcəm, bu olmalıdır, bu son yaxşı olmalıdır. Çünki bu bir neçə dəfə bunu denədim, yoxladım. Bu heç də yaxşı nəticələnmir. Məncə, axarına bıraxsaq daha yaxşı olar. Ümumiyyətlə, mən məqsəd yönlü insanam. İstəyir şəxsi həyatda, istəyir iş həyatında, hər mənada mən məqsəd əgər qarşıma qoydumsa, ona çatmaq üçün hər şey əlimdən gələni edə biləcək insanam. Sadəcə olaraq, şəxsi həyat biraz onda da olub məqsədlər qoymuş, amma çatmadığım olub. Ona görə o qədər də, yəni bunun üstünə düşmürəm. Yaxın bir zamanda ailə qurmaq yəni planınız varmı? Nə bilim, Anar, təkliflər gəlib, doğrudan da yəni... Evlilik təklifi. Çox gəlib, bu il mənə çox evlilik təklifi gəlib, amma bu mənim istədiyim bir insan olmalıdır, bu mənim seçdiyim bir insan olmalıdır. Məni seçən insanla mən bir ömrü yaşaya bilmərəm. Onu bir mənə təxmini belə bir sözlə ifadə verin, mən onu... Bax, evlilik təklifi necə gəlir Pərvin Abıyevaya, tamaşaçılara da bu maraqlıdır. Yəni, bir tanıdığınız bəy dərhal belə salam, zəng vurub demir ki, mən sizinlə evlənmək. Yəni, ən azından bir çevrəvizdə olan bir bəydir. Məsələn, biri deyir, mən istəyirəm gələcəyim səndən olsun, uşağımın anası olasan. Dərhal tanış olandan sonra. Dərhal tanış olandan sonra yox, təbii ki. Məsələn, bu il elə bir təkliflər gəldi ki, özüm gözləmədiyim, şoka düşdüyüm ki, bu insan hara, mən hara, bu niyə belə bir şey? Uzun müddət tanıdığınız bir ilə? Yox, uzun müddət tanımadığım da olub, uzun müddət tanıdığım da olub. Amma yəni, yenə də... Təxminim, bir danışın. Yəni, istəyirəm uşağımın anası sən olasan, ailə qurmaq istəyirəm. İstəyirəm sən, mənimlə evlənərsən, məsələn. Sizin cavabınız bəs? Yox, yox olub. Direkt yox, yoxsa sən, yəni, hər şey normaldır, birdən-birə mi? Öncə bir düşünmüşəm təbii ki, çünki istər-istəməz hər qadın... Hər qadının istədiyi arzusunda olan bir şeydir. Ailəsi olsun, gəlinlik giyinsin,
toyu düğünü olsun. Pervin. Ama ben yani belki de başka bir benim yerimde çünkü bilirsiniz de yani show business'te çok adam evlenir, boşanır, aile hayatı qurur, ərə gedir. Ben aileni sırf desinler diye, görsünler diye cəmiyyət için qurmaq istemiyorum ve cəmiyyət görsün ki ben aile qurdum ve uşağım oldu ve sonra bu bir mesajdır. Kim istir bunu mesaj kimi kabul etsin? Bu reallıqdır, faktiki danılmaz bir halda hal-hazırda Azərbaycanda ki bir çox məşhurlar süni toy edirlər və yaxud da yalandan cemaat görsün ki mən ərə getdim sonra əşinə olar olar. Mən elə düşünmürəm, mən başqa cür biraz baxıram ki, mən bu insanla ailəni qurub, qururamsa sona qədər bu getməlidir. Və bu mənim sevdiyim, seçdiyim insan olmalıdır ki, mən bu insanla istər istəməz bir yastığa baş qoyursan, hər gün eyni səhərə oyanmaq istəmədiyim bir insanla sırf desinlər ki, belə oldu, elə oldu. Ona görə mən bunu istəmirəm. Ona görə də mən Pervin xanımın yanında olan bəy. Necə olmalıdır? Onu necə təsvir edək? Güclü olmalıdır. Güc, mən, gücü nədə görürsünüz? Maddiyyatda yoxsa fiziki güc? Fiziki gücdən də getmir bu, maddiyyatdan da getmir bu. Təbii ki, maddiyyat önəmlidir. Amma bu mənim üçün xarakterdir. Mənim üçün güc xarakter deməkdir. Yəni, xarakteri güclü olmalıdır. Sözün gücü var, məsələn, sözündə... Amma bu cəm mən... şəkildə maddiyyata dayanır. Pərvin Abıyevan yanında bir deyim, məsəl üçün, güclü, xarakterli bir bəydir, idmançıdır. Yox, idmançı. Misal çəkim, maaşı 1000 manatdır. Misal çəkirəm. Və o Pərvin Abıyevaya, məsəl üçün, gücünü göstərir, xarakterini ki, haradasan, nə inirsən və yaxud da əlini yumruq. Güc xarakter o deyil ki. Sizin fikrinizdə? Kişi xarakterli olmalıdır, kişi hörmət qazanmalıdır özünə, kişi məqsəd yolunda olmalıdır, kişi bacarıqlı olmalıdır, kişi pul qazanmağı bacarmalıdır. Zəif xasiyyətli insan, mən məsələn anlamıram. Kişidə mən zəif bir, hər hansı xırda bir xasiyyət görəndə, xarakter görəndə o mən avtomatik ona başqa cür baxıram. Çünki qadın kişinin yanında nə qədər də güclüdürsə, o qədər zəif olmalıdır. Zərif yox, zəif olmalıdır. Okey, belə deyim. Sizdən maddiyyatcan az qazanan bəy... Yəni, niyə hamı gəlir eyni, hamı gəlir bu suala çıxır? Bu dünyada ən güclü silah maddiyyatdır. Bunu çox adam qəbul etməsə də bu belədir. Mən dedim axı, mən maddiyyat da önəmlidir. Amma sırf insanın maddiyyatına görə mən onunla münasibət qurmaram. Bayaq qeyd elədiniz ki, qəlbiniz doludur. Amma ailə qurmaq barədə hələ düşünmürsünüz. Qismət, qismət. Mən heç nə deyə bilmərəm sabah Allahın işidir. Pərvin xan, zərbəyə dözümlüsünüz? Ooo, dəmir qadın. Çox. Mən çünki ömrümün, həyatımın... Hər periodumda zərbə almış bir insanım. Məndə zərbəyə qarşı çox böyük immunitet, çox böyük güc, dözüm yaranıb. Pərvin xanım, ən sevimli aktrisanız. Yaşlı nəsili çox sevirəm, çox hörmət edirəm aktrisalarımıza və aktorlarımıza. Doğrudan da, xüsusən də xanımlarımıza bayılıram. Bir çoxsunu sevirəm. Yəni, çünki mən onlardan çoxsundan dəstək görmüşəm, çoxsundan özümə qarşı gözəl bir, isti bir səbəbi münasibət görmüşəm. Nə düşünürəm, ad çəksəm digərləri incər, amma doğrudan da bizim karifey aktrisalarımızı çox buradan hörmətlə anıram, salamlayıram. Haqqında hər zaman danışırlar, amma səni paramparça edən şayə hansı olur? Özün haqqında eşitdiyin. Şayə. Çox şayələr deyilir mənim haqqımda. Bəzən hətta oxuyanda, eşidəndə, danışılanda, mənə bu məlumatlar gələndə, çatanda bəzən özüm-özümə şübhə düşdüyüm də olur. Ki, insanlar bunu necə belə dəqiqliklə deyə bilir, necə belə rahat, əminliklə budur deyə bilirlər ki, bilirsən ki, bu belə deyil. Belə bir atalar sözü var. Həyat bir oyundur. Pərvin bu oyunda daha çox udub, yoxsa uduzub? Və yaxud da oyun davam edir hələ. Bu dünya bilirsiniz də bir səhnədir.
Hər birimiz oyuncuyuq, hər birimiz öz rolumuzu oynamağa gəlmişik. Oyun təbii ki, davam edir, amma mən uduzmağı sevən insan deyiləm. Mən uduzmağı geç qəbul edirəm, geç həzm edirəm, ona görə də çalışıram ki, uduzmayım. Amma həyat oyunu elə bir şeydir ki, orada uduzmamaq şansın və variantın yoxdur. Verilişin gedişatında hardası da bir 10-cu dəfədir. Deyirsiniz, mənim kimi qadın, sizin kimi qadın obrazını bir cümlədə necə təsvir edərdiniz? Çox güclü, çox güclü. Yəni, digər qadınlar, digər xanımlar nə ilə fərqlənir? Çünki hər bir xanım sonuçta bir güclüdür. Hər xanım güclü deyil. Mən deməzdim, hər xanım güclüdür. Hər insan, kişi də olduğu kimi, hər xanımdadır, hər xanım da güclü deyil. Və mənə baxanda zaten mənə yaxınlaşan... O, mənəvi güclüdür, mənəvi güclüdür, əlbəttə ki, mənəvi güclüdür. Məsələn, son zamanlarda mənə yaxınlaşan çox xanımlar mənə məhz buna görə bunu deyirlər. Məndə məhz bu keyfiyyəti irəli sürüb, deyirlər ki, güclü qadınsan. Və məhz bu güclü olduğuna görə biz səni sevirik və səndən stimul alırıq. Bu, mənim danışıqlarımda da özünü göstərir. Məsələn, bu, mənim hərəkətlərimdə də, yaşayış tərzimdə də, hər bir şeyimdə. Çünki mən özümü olduğum kimi qəbul etdirmişəm artıq. Əvvəllər mənə heç kim qəbul etmirdi. Amma mənə artıq son zamanlar hər kəs qəbul edir. Uğurlu qadınla güclü qadının arasında çox böyük fərq var. Və mən siz iki də cümlədən bir deyirsiniz. Mən şəxsən öz verilişimə tamaşaçı kimi də baxıram. Bir tamaşaçı kimi mənə maraqlı gəldik və güclü qadın, güclü xanım deyirsiniz. Sən mənə güclü bir qadın olaraq görmürsən? Mən uğurlu, başarılı bir xanım kimi görürəm. Ay, sağ ol. Çünki sənin gördüyün budur. Güclü qadın mənim anam. Mənim anam, yəni... Atamla ayrılanda mənim 3 yaşım var idi və bu, Sovetin vaxtındaydı. Haçan ki, çərçivələr qoyulurdu, o getdi, birbaşa işləməyə başladı. Bax, yəni, sözüm ondan ibarətdir ki, çox başarılı, çox gözəl, çox cazibədər xanımsan. O qədər də gücləyəm. Amma ispatını gözləyirəm. O ispatı... Anar, sən də özüvə görə çox güclü bir insansan, çünki istər-istəməz sən güclü olsan, mənəvi güclü olmalısan, psixoloji, fiziki, hər baxımda sən güclü olmalısan ki, sən bugünkü bugün bu anarı yaratmasan. Başa düşürsən, yəni çox stilist var Azərbaycanda, çox mənəm-mənəm deyən stilist var, çox bacarıqlı stilistlər də var, amma o deyil, bir anar ola bilmir, başa düşürsən. Ona görə də bu, sənin gücünü göstərir. İstərsən öz mənəvi dünyanla güclüsən, sən yaşadıqlarınla güclüsən. Biz hər bir şeyimizi, gücümüzü insanlara sübut eləmək üçün, məsələn, mən özümü başqa cür göstərirəm. Mən tam fərqli, insanlar mənə çox özündən razı, çox kaprizli, çox başqa tanıyırlar. Başa düşürsən, bu mənim qoruyucu divarımdır. Bu sadəcə mən özümü belə qoruyuram. Əlbəttə, mən məsələn özümü belə qoruyuram. O özündən razı görünüşün arxasında əslində, sadə bir qızcığaz var. Məsələn, mən satıcı işləmişəm. Bunu da çox zaman deyirəm, bundan çəkinmirəm. Harada? Bir mebel mağazinində. 17 yaşımda satıcı işləməyəm. İlk iş yerim, ilk gəlir mənbəyim, ora olub mənim. Və 17 yaşımdan bu yaşıma qədər mən işləyib əziyyət çəkən bir insanam. Mebel dükkanında nə qədər işlədiniz? 2 il. 2 il. Çətin idi mi? Çünki gənc bir cazibədər xanımsız, bəylər gəlirdi mebel seçməyə. Yox, onda mənim yaşım az idi. Bu qədər indiki kimi də belə cazibədər deyildim. Uşaq idim təbii ki. Orada o zamanlar mənim tək məqsədim pul qazanmaq idi. Yəni, əks cinsin nümayəndələri mənim heç zərrə umurumda deyildi. Sizin umurunuzda ola bilməzdi, amma siz onların umurunda ola bilməzdiniz. Mən hər zaman onların umurunda olmuşam. Buna etiraf edirsiniz. Əlbəttə etiraf edirəm, çünki mən hər zaman gözə gəlimli qız olmuşam. Ən cazibədər aktrisa? Mən. Bu veriliş sizi bir çoxlarıyla üz-üzə gətirəcəklə. Misal çəkim, çünki... Bildiyimə görə, yəni
özünü ən cazibədar aktrisa hesab edir. Bizim sevilən aktrisamız, xalq artistimiz Mələkə Əsədova. Mən yaşıtlarımdan dedim. Onu mən də çox sevirəm Mələkə xanımı, çox gözəl xanımdır. Mən zaten heç zaman bir fikir bildirəndə sənətdə məndən, sənətlə yaşda məndən böyük olan insanları zaten nəzərdə tutmuram. Onda gəlin belə deyim, açmayın gözünüzü. Kimdir yaşıtlarınız olan aktrisalar? Konkret adlar çəkək, misal çəkim. Sevinc Əliyeva. Gözəldir. Günəş Mehdizadə. Günəşi çox sevirəm, çox istedadlı. Biz axı sual vermirik, kimi sevirsiniz, kimi sevmirsiniz. Bunların arasında, yəni burada sual getmir, kimi sevirsiniz, kimi sevmirsiniz, Bərmin xanım. Yəni siyahını uzada da bilərik. Uzada. Belə çıxır ki, bu, gəl uzada. Hə, uzadaq. Günay Əhməd. Günay Əhməd gözəldir. Söhbət cazibədən gedir, gözəldən deyil. Bax, mən, bu çəkdiyim adların bak, arasında... Görürsən, mən gözəldir deyirəm. Bu çəkdiyim cazibədardır demirəm. Adların arasında ən cazibədar sizsiz də. Yəni, məncə, hə, bunu özləri də təsdiq edərlər. Özləri də təsdiq edirlər. Aha. Məncə edərlər. Amma adını çəkdiyiniz xanımlar çox gözəldir. Bəs peşəkarlıqda? Çək bir-bir adlarını deyir. Elə bayaq çəkdiklərim. Onlar çox gözəl və istedadlıdırlar, çox bacarıqlıdırlar. Çünki onlar onun təhsilini alıblar və peşəkar aktrisadırlar. O baxımdan görə. Aksana Rəsulova da sizlə yaşıt sayılır. Yox, və... Aksana məndən böyükdür, amma çox... Maksim Patalok 5 yaş. O da cazibədardır. Yəni, bayaq dediyin kimi yaşıt... Nərgizi peşəkarlıqda niyə demədim? Çünki mən özümü də peşəkar aktrisa saymıram. Çünki bizim bu yöndə bir təhsilimiz yoxdur və biz özümüz özlərimizdə işləyərək nələrsə etməyə çalışmışıq və Nərgiz yeni aktrisadır, amma Günəşdir, Günəşin mən... Amma bayaq verilişin əvvəlində demişdiniz ki, öz yaşlılarının arasında ən profesionalam. Pərvin xanım, öz yaşlılarınızın arasında özünüzü ən profesional hesab edirsinizmi? Xeyr, profesional hesab etmirəm. Məsələ, bayaq dedim, adını çəkdiyiniz digər aktrisalar hamısı peşəkar, təhsilli və uzun, çox uzun illərdir ki, sənətdə olan peşəkar doğrudan da gözəl aktrisalardır. Amma o baxımdan mən məhz bayaq Nara ilə özümü onlar qədər peşəkar hesab etmirəm. Pərvin xanım, təşəkkürümü bildirirəm gəldiyiniz üçün. Mən təşəkkür edirəm. Ümumiyyətlə, mən bugün Pərvin Nabiyevini bambaşqa tərəfdən tanıdım və bir tövsiyədə bulunacağım. Mənim el arasında belə bir zarafatım olur. Bu arada qoy dönüm, hər kəs baxsın mənə. Saç, makiyaj, Sabina İmanova, geyim, Prins Cəmal, Dəyişən Cavabın komandası. Möhtəşəmsiz. Təşəkkürlər, keçirik məsləhətmə. El arasında belə bir ifadəm var. Zəngin olmaq suçmu? Mən istəyərdim gələcəkdə tamaşaçılar bu obrazı Pərvin Nabiyevadan çıxartsınlar. Daha da yəni içdən biri kimi qəbul eləsinlər. Bəzən, bu veriliş də mənə ilə onu təsdiq elədi, bəzən sizdən çəkinirlərmi, sizi bəzən haradasa da qınıyırlarmı? Bunların heç birini olmasını istəməzdim. Təbii ki, mən də istəməzdim, amma həyat budur. Bu yolu seçmişik. Seçdiyimiz bu yolda da qınaqlar çoxdur, normaldır, olacaq da. Yaşadığımız müddətcə var və olacaq, belə deyim. Çox təşəkkür edirəm. Möhtəşəm bir dəyişim oldu. Möhtəşəm saç oldu, möhtəşəm makiyaj oldu, möhtəşəm geyim oldu və ən əsası möhtəşəm söhbətimiz oldu. Sənə çox təşəkkür edirəm dəvətin üçün. İnşallah axarınca olsun. Sağ ol. Pərvin Abuyevanın cavabları həqiqətən də dəyişdi. Verilişin əvvəlində bir cümlə işlətdi, verilişin axırında tamamilə başqa cümlə işlətdi. Və hal-hazırda özünüzü peşəkar aktrisa hesab edirsiniz? Yaşıtlarım içində hə, edirəm. Əlbəttə ki, edirəm. Mən özümü də peşəkar aktrisa saymıram. Sən öz pikvi yaşamışsan? Yox, yaşamamışam. Mən düşünürəm ki, mən öz pikimi yaşamamışam və onu gözləyirəm. Mən həmişə onu deyirəm ki, mən razı deyiləm, razı qalmadım. Sənətimin ən pik yerində mən özümü dayandırdım. Xarici görünüşü də çox dəyişdi. Mənim fikrimcə,
bir tamaşaçı olarak Pərvin xan çox da səmimi deyildi. Sanki nədənsə çəkinirdi. Ola bilsin, həyatının hansısa bir fərqli dönəmini yaşayır. Verdiyi cavablar onun həyatına da təsir eləyə bilərdi. Ona görə də onu anlayıram. Əslində, maraqlı veriliş oldu. Mənə elə gəlir, bugünkü verilişdə də Pərvin xan aktrisalığından istifadə edib bir növ cavablardan yüngül-yüngül qaçıb.